çel başın yağlasın. Şimdi biz halihazırda Şamaxı şəhərindəyik. Bugün bayram günüdür, Novruz bayramı şənliyi keçirirlər. Yəni Şamaxı şəhəri gənc uşaqlar yığılıblar, 36 ədəd təkəri üst-üstə yığılıblar, benzinini töküblər və birazdan bunu yandıracaqlar. Dostlar, bayramınız mübarək olsun. Siz hər il belə edirsiniz, yoxsa bu il bax eləmişsiniz belə? Hər il sizdə adətində belə təkərləri belə yığırsınız. 30-40 təkər yandırır hər il. Bu bayram Azərbaycan xalqında bayramı təbrik edirəm. Aha, qəşəng. Adın nə oldu sən? Adın nədir qardaş sizin? Həsənov Elcü. Şamaxı şəhər sakinisən? Bəli. Kənd sakini. Nə kəndidir bura? Muğallı kəndi. Ha, bura Şamaxı şəhəri Muğallı kəndidir. Adətlərimizdir. Hər rayonun adətlərisi olur. Bizim də adətlərimiz budur. Papaq atmaq, yumurta döyüşmək. Papaq atacaqsınız da yəqin bu gün. Olacaq inşallah. Bəs papaq atanda nə qoyurlar papağa? Vallahi yoxdur. Olmayan yazır bəxtinizi sınayın. Olan da. Olan da biri yumurta qoyar, biri konfet qoyar, biri. Nə bişirilib? Ancaq maski ilə ispirt qoyacaq. Bəs belə bir gündə bizim Azərbaycanımıza, Azərbaycan xalqına ən gözəl ürək sözlərimiz nə ola bilər? Can sağlığı. Can sağlığı, əmnamanlıq arzulayıram. Əmnamanlıq arzulayırsınız. Bəli. Xalqımız sağ olsun. Yaxşı baxırlar bizə. Bəs bu kəndimizin şəhidləri varmı bu il? Var. Mən sizə bir dənə tövsiyə edə bilərəm. Buyur. Yaxşı olar ki, axşam gənclər yığılıb. Bu kənddə yoxdur axşam. Bu kənd var 2-3 dənə. Təzə şəhiddir, köhnə şəhiddir. Fərqi yoxdur, şəhid bizim üçün şəhiddir, fərq eləmir. Hə, bu gənclər yığılıb, gedib şəhid anasının yanına onu ziyarət edib, onu bayramı təbrik edib, onun könlünü alıb, hə, onu eləməyiniz daha məqsədə uyğun olar. Mən belə məsləhət bilərəm. Qəbir üstünə şəhidlərimizin məzarını yad eləmişsiniz. Amma yaxşı olar ki, valideynlərini də yad eləyəsiniz. Eşq olsun. Sağ olun. Sağ olun.